Salam, hər vaxtınız xeyir olsun. Bugün çox asan hazırlanan, çox da ləzzətli Despacito tortunun reseptini bölüşürəm. Qeyd edim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Biskvit üçün qaba 3 ədəd yumurta, 1 paket vanilin və yarım stəkan şəkər tozu əlavə edib, köpürüb, ağarıb qatılaşana dək yaxşıca çalıram. Üzərinə yarım stəkan un, 1 çay qaşığı qabartma tozu və 2 dolu yemək qaşığı kakaonu ələkdən keçirərək 2 dəfə əlavə edirəm. Altdan üstə doğru tək tərkibli kütlə olana dək qarışdırıram. Xəmir hazırdır. Diametri 24 cm olan biskvit formasına yağlı kağız sərdim. Hazırladığım xəmiri qaba əlavə edirəm. Hər tərəfli yayıb, qabı 2-3 dəfə yerə vurub öz ətrafında döndürürəm. Əvvəlcədən 180 dərəcədə, 600 rejimdə qızdırdığım sobada 40-45 dəqiqə arası bişirirəm. Biskviti islatmaq üçün 1 stəkan ılıq südə, 1 çay qaşığı şəkər tozu və 1 çay qaşığı kofe əlavə edib qarışdırıram. Biskvit bişdi, soyduqdan sonra qabdan çıxardıram. Servis edəcəyim boş qaba yerləşdirirəm. Kremin düzgün durması üçün formanın kənarını təkrar yerləşdirirəm. Hazırladığım südlü kofe ilə biskviti isladıram. Kofe yoxdursa sadəcə südlə və ya kakaolu südlə də islatmaq olar. Krem üçün 150 qram şokoladı su hamamında əridəcəyim. Mən tünd şokolad istifadə etdim, ancaq istəyə görə südlü şokoladdan da hazırlaya bilərsiniz. Boş qabı qaynayan su olan çaydanın üzərinə yerləşdirirəm. Qarışdıraraq su buxarında tamamilə ərimesini gözləyirəm. Şokolad tamamilə əridi. Bir kənarda ara sıra qarışdıraraq yığılmasını gözləyirəm. Soyuducudan çıxardığım 300 ml qaymağı qaba əlavə edirəm. Qaymaq mütləq şəkildə soyuq olmalıdır, əks halda qatılaşmaz. Əvvəlcə mikserin aşağı sürəti ilə, ardından mikserin sürətini artıraraq qaymaq qatılaşıb krem halını alanadək çalıram. Əritdiyim şokolad soyuyub, ilk haldadır. Tortun üzəri üçün 2-3 çay qaşığı götürürəm. Əvvəlcə qaymaqdan 1-2 yemək qaşığı götürüb şokoladla qarışdırıram. Hazırladığım qarışığı az-az qaymağa əlavə edib çalıram. Krem hazırdır. Hazırladığım kremi biskvitin üzərinə əlavə edib hər tərəfi yayıram. Son olaraq üzərinə ayırdığım şokoladı gəzdirirəm. Tortu bu formada ən az 4-5 saat soyuducuda saxlayıram. Yaxşı olar ki, gecədən hazırlayasınız. Ardından qabdan çıxarıb servis etmək olar. Şokoladlı dondurma ləzzətində çox dadlı tort oldu. Videonu bəyənib kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!